Qidalanma bizə nəyə görə lazımdır? Biz orqanizmin böyüməsi, boyatması, inkişaf eləməsi, artıb çoxalması, gündəlik həyatda var olması, hansısa bir işlə məşğul olması, ümumiyyətlə götürsək, həyatın davam eləməsi üçün qidalanma bizə lazımdır. Ona görə ki, yediyimiz qidanın tərkibindəki qida vasitələri həzm sistemində parçalanır və orqanizmə lazım olan enerjini bizim üçün təmin edir. Birincisi, sağlam qidalanma balanslaşdırılmış olmalıdır. İkincisi, sağlam qidalanma səmərəli olmalıdır. Üçüncüsü isə rejimli qidalanmaq lazımdır. Balanslaşdırılmış qidalanma deyərkən, biz gün ərzində itirdiyimiz enerji məsrəfi qədər qidalanmalıyıq. Yəni, qəbul elədiyimiz və məsrəf elədiyimiz enerji balansı bərabər olmalıdır. Yəni, orada bir mütənasiblik olmalıdır. Qəbul elədiyimiz qidanın tərkibində yağlar, karbohidratlar, zülallarla bahəm həm vitaminlər, həm də makro və mikro elementlər olmalıdır. Xırda bir misalı göstərmək istəyirəm. Əgər biz hansısa bir qidalama, monoton qidalama nəticəsində mikro element olan xrom qəbul eləməriksə və orqanizmdə xrom çatılmazlığı olarsa, burada orqanizmdə qlukoza mübadiləsində, karbohidrat mübadiləsində bir pozulma baş verir. Nədən? Ona görə ki, qaraciyərdə xrom və qlutationun iştirakı ilə qlukozaya qarşı tolerantlıq faktoru olan bir faktor sintez olunur. Xromun çatılmazlığı nəticəsində isə bu faktor sintez olunmur və orqanizmdə qlukozaya qarşı tolerantlıq dəyişkən ola bilir. O yüzdən də dediyim kimi, qidalandığımız zaman balanslaşdırılmış, səmərəli və rejimli qidalanmaq lazımdır ki, birincisi, orqanizmdə israf elədiyimiz enerji qədər enerjimizi qəbul edir. İkincisi, mədə-bağırsaq sistemində bu və ya digər xəstəliklər baş verməsin. Üçüncüsü isə qidalanmanın fəlsəfəsinə uyğun olaraq biz yediyimiz qidadan həm maddi olduğu kimi mənəvi də bir həz ala bilərik.